أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد وآله الطاهرين. Allah Teala bu gecelerde ibadet ve itaatlerimizi öz dergahında kabul eylesin inşallah. Qeyd etdiyimiz kimi keçen verilişlerimizde Qadr gecelerinin fəzilət və əməllərindən danışırıq. Bu gecələrin fəziləti çox böyükdür. Əməlləri də çox genişdir. İlk olaraq biz Qədr gecələrinin müştərək əməllərindən danışırdıq. Qədr gecələrinin növbəti müştərək əməli İmam Hüseyn əleyhissəlamın ziyarətini oxumaqdır. Alimlərimizdən də tövsiyələr olunub, hədislərimizdə də nəql olunub, məsum imamlarımızın hədislərində də nəql olunub ki, Qədr gecələrində İmam Hüseyn əleyhissəlamı ziyarət etməyin böyük savabı var. Burada bir incə bir nöqtəni qeyd etmək istəyirəm ki, biz bir çox münasibətlərdə İmam Hüseyn əleyhissəlamın ziyarətini oxumağı hədislərimizdə görürük və əməllərin içində görürük ki, tövsiyə olunur ki, İmam Hüseyn əleyhissəlamın ziyarəti oxunsun. Məsələn, Fitr bayramının günündə, Ramazan ayının bəzi günlərində, xüsusən də Qədr gecəsində. Və bu nə əhəmiyyət daşıyır? Ondan ibarətdir ki, bunun əhəmiyyəti dinin yaşamasında İmam Hüseyn əleyhissəlamın böyük rolu olub. Biz bu gecələri əgər yaşayırıqsa, Ramazan ayını əgər yaşayırıqsa, müəyyən əməlləri yerinə yetiririksə, bütün bu məsələlərdə biz İmam Hüseyn əleyhissəlama borcluyuq. Çünki İmam Hüseyn əleyhissəlam bu dini yaşatdı və bu dini təhrifdən xilas elədi. Ona görə bizim borcumuzdur, bizim vəzifəmizdir ki, boynumuzda bütün bu əməlləri yerinə yetirərkən İmam Hüseyn əleyhissəlamı da yad edək və onun ziyarətini oxuyaq. Qədr gecəsinin növbəti əməli bundan ibarətdir ki, insan Qədr gecəsini ehya saxlamalıdır. Yəni, səhərə qədər oyaq qalmaq, yatmamaq məsələsi. Ehya sözü, əhya sözü daha doğrusu, ərəb sözüdür, diri mənasındadır. Diri qalmaq, diri saxlamaq mənasındadır. Və biz burada bir şeyə diqqət eləməliyik ki, insan əgər Qədr gecəsində sübhə qədər oyaq qalırsa, əhya saxlayırsa, bu ondan ibarətdir ki, insan bu gecələrin əməllərini yerinə yetirməlidir. Yox ki, insan səhərə qədər oyaq qalıb, digər əməllərlə məşğul olmalıdır, yəni faydasız bir əməllərlə məşğul olmalıdır. Axirətinə fayda verməyən bir əməllərlə məşğul olmalıdır. Qədr gecəsini diri saxlamaq ondan ibarətdir ki, insan Qədr gecələrinin əməllərini yerinə yetirsin və onun fəzilətlərindən bəhrələnsin. Və hədislərimizdə də var, İmam Baqir əleyhissalam buyurur ki, hər kim Qədr gecəsi əhya saxlasa, yəni oyaq qalsa, onun günahları nə qədər çox olsa belə bağışlanar. İmam Baqir əleyhissalam bu gecənin fəzilətini bu cürlə izah edir. Əhya saxlasa, yəni bu gecənin əməllərini yerinə yetirsə, Allah Teala onun günahları nə qədər çox olsa da, Allah Teala onun günahlarını bağışlayar. Növbəti əməl 100 rəkət namazdır bu gecədə. Təbii ki, insan əgər bacarmırsa, gücü çatmırsa, özünü yükləməməlidir. 100 rəkət namaz tövsiyə olunur. Amma bunun nə qədərini insan qıla bilərsə, təbii ki, müstəhəb namazdır. Vacibatdan söhbət getmir. Nə qədərini bacararsa, o qədərini qıla bilər. Və nə qədərini insan hüzuri qəlblə, İxlasla, diqqəti namazda olub qılarsa, o qədəri Allah dərgahında inşallah ki, qəbuldur. Amma yorğunluq halda, namaza diqqət etmədən, yuxusuz halda
namaz qılınarsa, on təbii ki, o namaz öz əhəmiyyətini itirər. Ona görə insan diqqət eləməlidir ki, nə qədərini rahat bir şəkildə qıla bilirəmsə, o qədərini qılam. Və daha yaxşı olar ki, bir insanın əgər boynunda keçmiş qəza namazları varsa, elə vacibatdır deyə keçmiş qəzalarından qılsın ki, boynundan götürülsün. Müstəhəbbata görə insan ahirətdə sorğu-sual olunmaz. Amma vacibata görə sorğu-sual olunar. Yaxşı olar ki, insan bu gecələrdə öz keçmiş qəzalarından da qılsın. İndi 100 rəkat qılar və yaxud ondan az qılar. Hər halda hər bir insan nə qədər bacarırsa, o qədərini qıla bilər. Müxtəlif dualar da var. Dua kitablarında qeyd olunur. Məfatihül Cinan kitabına müraciət etsəniz, Qədir gecələrinin əməllərinin səhifələrinə baxsanız, o fəsillərə baxsanız, orada görərsiniz ki, müxtəlif dualar da tövsiyə olunur ki, insan bu gecələrdə həmən dualardan da oxusun və bəhrələnsin. Və təbii ki, bəzi tövsiyələr də var bu gecələr üçün. Birinci budur ki, insan Qədir gecəsinə hazırlaşarkən, yəni həmən gecədən əvvəlki gündə biraz istirahat etsin, dincəlsin, yatsın, yuxusunu alsın ki, Qədir gecəsini rahat oturub əməlləri yerinə yetirə bilsin. Həmən gecənin iftarında yüngül yeməkləri yesin ki, çünki ağır yeməklər insana yuxu verir. Yüngül yeməklərlə iftarını keçirsin ki, Qədir gecəsində əməlləri rahat yerinə yetirə bilsin. Ümumi tövsiyələr də bundan ibarətdir ki, alimlərimiz də öz kitablarında qeyd eləyir və həmçinin hədislərimizdə də qeyd olunur ki, insan zikirlər eləsin, Qur'an oxusun, Qur'anın nazil olduğu bir gecədir, Qur'an oxusun və müxtəlif dualar oxusun. Şərt deyil insan, məsələn, dua kitablarında qeyd olunan o əməlləri ardıcıl geçsin. Ardıcıl geçsə daha yaxşı. Amma ki, bir insan əgər bunu bacarmırsa, Qədir gecəsini ehya saxlamaq istəyirsə, Quran oxumaqla, zikirlər etməklə, dualar oxumaqla, hətta öz dilində belə dualar oxumaqla insan bu gecəni keçirə bilər. Əsas odur ki, insan boş, bihudə söhbətlərlə keçirməsin. Bəzən rast gəlinir bu cürünə insanlara ki, Qədir gecəsi oyaq qalır, amma dünya söhbətləri eləyir. Qədir gecəsi oyaq qalır, amma başqa dünyəvi işlərlə məşğuldur. Dünyəvi işlərlə insan başqa günlərdə məşğul ola bilər. Bu gecələrdə əsasən insan ahirət işləri ilə məşğul olmalıdır. Bəli, günahların bağışlanması, günahlardan tövbə tövsiyə olunur ki, bu gecələrdə insan çoxlu tövbə eləsin ki, Allah bu Qədir gecəsində insanı tövbəkar halda çıxartsın. İnsan bu gecədən tövbəkar halda çıxsın. Bu da tövsiyə olunur. Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləmin zikri, yəni salavat zikri də tövsiyə olunur ki, bu gecələrdə çoxlu salavat zikri deyilsin və məşhur bir duamız da var ki, Cövşən Kəbir duası bu gecələrdə tövsiyə olunur ki, o duada oxunsun. Amma bu dua uzun, böyük bir dua olduğu üçün insan o duanı bölüb 3 gecəyə ayıra bilər. Yəni 19-cu gecədə duanın bir hissəsini oxusun, 21-ci gecədə bir hissəsini oxusun və 23-cü gecədə duanın bir hissəsini oxusun. Bir nəfər Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlib buyurur ki, əgər mən Qədir gecəsini yaşasam, Allahdan nə istəyim? Bu şəxs Peyğəmbərin huzuruna gəlir və Peyğəmbər buyurur ki, Peyğəmbərim, mən Qədir gecəsini yaşasam, nə istəyim Allahdan? Həzrəti Peyğəmbər buyurur ki, sağlamlıq istə. Həzrəti Peyğəmbər o şəxsə tövsiyə edir ki, Allahdan sağlamlıq istə. Yəni, insan sağlam olarsa, bu əməlləri gözəl şəkildə yerinə yetirə bilər. İnsan sağlam olarsa, onun ruhu da sağlam olar və Allah dərgahında öz vacibatlarını
və digər əməllərini rahat şəkildə yerinə yetirə bilər. Allah and verək onun izzəti cəlalına, Allah Taala bizə sağlamlıq nəsib eləsin inşallah və sağlam bir halda biz bu gecələri yaşayaq və onun əməllərini yerinə yetirək və onun fəzilətlərindən istifadə edək. Qədir gecələrinin məxsusi əməllərinə gəlincə qeyd etdik ki, hər gecənin özünə məxsus əməlləri var. 19-cu gecənin, 21-ci gecənin və 23-cü gecənin. Bu gecə Qədir gecəsinin 21-ci gecəsi olduğuna görə biz Qədir gecəsinin 21-ci gecəsinə məxsus olan bir neçə əməli qeyd edəcəyik. Təbii ki, o müştərək əməllər ki, biz qeyd elədik, bu gecədə də həmən əməllər icra olunur. Ondan əlavə, Məfatihül Cinan kitabında, dua kitablarında bir çox dualar məsumlarımızdan tövsiyə olunur ki, 21-ci gecədə oxunsun. Hər kəs istəsə, Məfatihül Cinan kitabının Qədir gecələrinin bəhsini açsa, orada həmən duaları görə bilər. Və həmçinin də 21-ci gecə Həzrəti Əli əleyhissalamın şəhadət gecəsi olduğuna görə bu gecədə tövsiyə olunur ki, Əli əleyhissalamın qatilinə lənət oxunsun. 100 dəfə Əli əleyhissalamın qatilinə lənət oxunsun. Bu lənət, yəni bu zikir belədir. Allahummə lə'ən qətələtə əmiril müminin. Allahım, əmirəl müminin əleyhissalamın qatilinə lənət eylə. Bu zikirdə həmən bu gecənin məxsusi əməllərindən biridir. Və Əli əleyhissalamın şəhadəti gecəsi olduğuna görə biz həmçinin də Əli əleyhissalamın şəni barədə, onun fəziləti barədə bir neçə kəlmə sizin huzurunuza çatdıracağıq. Əli əleyhissalamın bir çox fəzilətləri var. Həzrəti Əli əleyhissalam Kəbədə doğulub. Allahın evində dünyaya göz açıb. Bu, Əli əleyhissalamın dünyaya gəldiyinin ilk fəziləti idi. Yəni, Əli əleyhissalam dünyaya ki göz açdı, onun birinci fəziləti bu idi ki, Həzrəti Əli əleyhissalam Kəbədə dünyaya göz açdı. Həzrəti Əli əleyhissalamın fəzilətindən nəinki müsəlmanlar, hətta qeyri-müsəlmanlar, Avropa alimləri də Əli əleyhissalamın şənindən, onun fəzilətlərindən söhbətlər açıblar. Və hətta biz baxırıq, görürük bəzi Avropa alimlərinin, qərb alimlərinin kitablarına, görürük ki, müsəlmanlardan daha çox, bəzi müsəlmanlardan daha çox diqqət eləyiblər Əli əleyhissalamın fəzilətlərinə. Məsələn, biz onlardan birini misal çəkə bilərik. George Jordak adlı məşhur xristiyan alimi var. Əli əleyhissalamın şəninə uyğun bir kitab yazıb və kitabın adını belə qoyub. İnsan ədalətinin səsi. Kitab sırf Əli əleyhissalam barədə mövzudur, yəni bəhs edir, amma adını belə qoyub. İnsan ədalətinin səsi. Bu kitabda həmən bu alimi qeyd edir ki, Əlini ibadət mehrabında ədalətinin şiddətinə görə öldürdülər. Əlini ibadət mehrabında ədalətinin şiddətinə görə öldürdülər. Yəni, Həzrəti Əli əleyhissalam o qədər ədalətli bir şəxs idi ki, həm dövrləri, o dövrdə yaşayan Əli əleyhissalamı qəbul etməyən, o müsəlman, adını müsəlman qoyan insanlar ki var idi, Əli əleyhissalamın ədalətinə dözmədilər. Və biz diqqət edirik tarixə, görürük ki, bəzi avam, nadan müsəlmanlar hətta nəinki Əli əleyhissalamın ədalətinə dözmədilər, ona şər və böhtanlar da atdılar. Əli əleyhissalam məsciddə, Allah evində, mehrabda şəhid olarkən dedilər ki, bəs Əli əleyhissalam məsciddə şəhadətə yetdi.
Həmən o avam və nadanlar dedilər ki, Əli əleyhissalam namaz qılırdı bəyəm, o məscidə getmişdi. Baxın, görün, müsəlman Əli əleyhissalamın namaz qılıb qılmadığını bilmir. Əli əleyhissalama bu qədər dəyər vermir. Amma Avropa alimi, xristiyan alim bu məsələni sübut edir. Öz iki kəlmə sözü ilə həm Əli əleyhissalam barədə onun ədalətini sübut eləyir, həm də Əli əleyhissalamın ibadət sahibi olduğunu, məsciddə ibadət etdiyini sübut eləyir. Buradan biz baxırıq, görürük ki, Əli əleyhissalam ədalətə çox diqqət edib. Və Həzrət Əli əleyhissalamın ədaləti bütün dünya üçün nümunədir. İnsan həm özü ədalətli olmalıdır, həm də cəmiyyətdə ədaləti bərpa eləməlidir. Əli əleyhissalam həm özü ədalətli idi, həm də digərləri üçün də ədaləti bərpa etmək istəyirdi. Ədalət ümumiyyətlə iki hissəyə bölünür. Birinci budur ki, insan fərdi olaraq ədalətli olmalıdır. Allaha qarşı Allahın hökmlərini yerinə yetirməkdə ədalətli olmalıdır. Allahın haramını, halalını qorumalıdır. Bu fərdi olaraq insanın özünə qayıdır. Biz baxırıq, görürük Əli əleyhissalamın həyatını, görürük ki, Həzrət Əli əleyhissalam ibadət və itaətində çox yüksək səviyyədə tanınmış abid idi. Bu onun fərdi həyatı idi. İbadət mehrabında Həzrət Əli əleyhissalam özünü Allah qarşısında çox kiçik göstərərdi. Allah qarşısında göz yaşı tökərdi ibadət mehrabında. Allahın haramını və halalını yüksək səviyyədə qoruyardı. Və bir də var ictimai ədalət. İnsan fərdi olaraq özünə qarşı ədalətli olduğu təqdirdə digərlərinə qarşı ədalətli olmalıdır. Məsələn, insanların, digərlərinin, cəmiyyət üzvlərinin haqlarına riayət eləməlidir. Və bu da ictimai ədalətdir ki, insan digərlərinin haqqına gərək riayət eləsin. Əli əleyhissalam çalışırdı ki, cəmiyyətdə həm digərlərinin haqqına riayət eləsin, həm də cəmiyyətdə kimlərinsə haqqı tapdalanırdısa, əlindən alınırdısa, Həzrət Əli əleyhissalam onlara kömək eləmək istəyirdi və onların haqqını bərpa etmək istəyirdi. Bu şəxs bu cürünə bir şəxsiyyət idi və ta dünyasını dəyişənə qədər, ibadət mehrabında şəhadətə yetənə qədər çalışdı ki, cəmiyyətdə ədaləti bərpa etsin və insanların haqqına riayət etsin. Əfsuslar olsun ki, bayaq da qeyd elədiyimiz kimi, Həzrət Əli əleyhissalamın bu cür ədalətli olmasına həmən cəmiyyətin bəzi üzvləri dözmədilər və Əli əleyhissalamı ibadət mehrabında sübh çağında, sübh namazı üzərində Əli əleyhissalamı zərbətləyib və şəhadətə yetirdilər. Həzrət Əli əleyhissalamın zərbətləndiyi gecə Ramazan ayının 19-cu gecəsi idi, yəni birinci Qədr gecəsi və 3 gün Həzrət Əli əleyhissalam xəstə yataqda yatdı. 21-ci gecə, yəni bu gecədə sübh çağında Həzrət Əli əleyhissalam şəhadətə yetdi, dünyasını dəyişdi. Və biz baxırıq, görürük ki, bu tarixə Kəbədə doğulan bir şəxsiyyət, bu bir fəzilət və yenidən namaz əsnasında, mehrabda şəhadətə yetən bir şəxs. Bu da bir fəzilət. Yəni, Allah evində dünyaya gəldi və Allah evində dünyasını dəyişdi, şəhadətə yetdi. Və xəstə yatdığı müddətdə yenə də Əli əleyhissalamın ədalətinin təzahürünü biz görürük. Bu nədən ibarətdir? Çağırdı öz övladlarını, İmam Həsən əleyhissalam və İmam Hüseyn əleyhissalamı onlara tövsiyə elədi. Buyurdu ki, mənə hər nə verəcəksinizsə xəstə yatağında,
məni zərbətləyən o şəxs ki var, tutmuşsuz, saxlamışsız, ona da o şeydən verəcəksiniz. Bir qab süd əgər mənə verirsinizsə, bir qab süd də ona verin. Əgər mən dünyamı dəyişsəm, ona bir zərbə vurarsınız. Ölsə, ölüb. Ölməsə, yaşasa, qoy yaşasın. Yox, əgər dünyamı dəyişməsəm, yaşasam, mən özüm ondan necə rəftar edərəm, özüm bilərəm. Ona görə biz baxırıq bu dəyərli şəxsiyyətə. Bütün nəinki müsəlmanlar, hətta qeyri-müsəlmanlar bu ədalət qarşısında, bu şəxsiyyət qarşısında heyrətə gəlirlər. Allah an verək onun izzət-i cəlalına bu gecələrin fəzilətlərindən bizləri binəsib eləməsin. Allah Taala bizi Həzrət Əli Aleyhisselamın yolunda sabit qədəm qərar versin inşallah.